İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Azərbaycanda 2021-2022-ci tədris ili üçün tətil günləri açıqlanıb. Təhsil Naziri Emin Əmrullayevin ümumi təhsil müəssisələrinin 2021-2022-ci tədris ili üçün tədris planlarının təsdiqi haqqında əmrində bildirilib ki, ümumi təhsil müəssisələrinin dərs məşğələləri sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatır. Tədris 2 yarım ilə bölünür. 1-ci yarım il 15 sentyabr 26 yanvar, 2-ci yarım il 1 fevral 14 iyun. Tədris il ərzində müəyyən edilən tətillər isə belədir. 5 gün payız tətili 16-20 noyabr, 5 gün qış tətili 27-31 yanvar, ibtidai siniflər üçün 5 günlük əlavə yaz tətili 1-5 may arası.